Azərbaycanın milli sərvəti sayılan ağ qızılın üzü qara olub. Bir zamanlar gəlir mənbəyi olan pambıqçılıq sektorunun gəlir gətirmək səviyyəsi çox aşağıdır. Mütəxəssislər hesab edirlər ki, bu sahədə çalışan fermerlərin təcrübəsi pambıqçılığı dirçəltməyə imkan verə bilər. İstəyiriksə, marağı olan sahibkarlar olsun, ölkəyə valyuta gətirsin, sərmayə yatırsın. Bunun üçün biz ilk növbədə pambıq istehsalını qaydasına salmalıyıq. İstehsalı artırmalıyıq. Çalışmalıyıq ki, məhsuldarlığı artırmaq hesabına məhsulun maya dəyərini aşağı salaq. Aqrar sahə üzrə ekspert Vahid Məhərrəmov deyir ki, pambıqçılıq ənənələrini yenidən dirçəltmək üçün bu sahəyə ciddi fikir verilməlidir. Mütəxəssis bu sahədə ciddi problemlər olduğunu deyir. Problem suyla bağlıdır. Problem deməli, texniki ilə bağlıdır, avadanlıqlarla bağlıdır. Problem məhsuldarlığın aşağı olmasıyla bağlıdır. Gübrə və dərman preparatlarının keyfiyyəti çox aşağıdır. Onlardan fermerlər istifadə etdikləri zaman lazımi nəticəni əldə edə bilmirlər. Ekspert deyir ki, pambıq istehsalını artırmaq üçün ilk növbədə fermerləri bu sahəyə cəlb etmək lazımdır. Bu sahədə hesablamalar aparmaq lazımdır. Əgər subsidiyaya ehtiyac varsa, subsidiyanın həcmi müəyyən olunmalıdır. Subsidiya yalnız əmtəlik mala görə verilməlidir. Yəni, fermer istehsal etdiyi pambığın keyfiyyətinə və kəmiyyətinə görə subsidiya almalıdır. İqtisadiyyat Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə pambıqçılığa marağın artırılması üçün stimullaşdırma tədbirlərinin həyata keçirilməsi nəzərdə tutulur. Güzəşli kreditlərdən və agrolizing xidmətlərinin daha geniş istifadə imkanlarının yaradılması planlaşdırılır. Ölkədə pambıqçılıq dirçəldikdən sonra bu sahədə 15 mindən çox yeni iş yerinin açılacağı gözlənilir. Elnarə Baxışova, Firuz Rəhimov, CBC.